Salam, təhlil edəcəyimiz. Hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində Yeni Bakı Yaşağ Kompleksinin yaxınlığında çox gözəl bir həyət evini təqdim edəcəm. Dəyərliz izləyicilərimiz, gördüyünüz kimi ev sıradan bir həyət evi deyil, çox gözəl, keyfiyyətli və bütün təmir işlərinə bir-bir, yəni diqqətlə aparılmış gözəl bir həyət evidir. Dəyərliz izləyicilərimiz, gördüyünüz, gördüyünüz kimi bu formada gözəl həyətan sahəsi var. Həyətan sahəsinə 3 maşın tam sərbəst şəkildə daxil ola bilər və burada istəsəz, yəni həyətdə bir setka da düzəltmək olar istəyə. Gördüyünüz kimi bu formada gözəl həyətan sahəsidir. Ətrafı tam yaşayışdır və Evın tam yaxınlığında da yeni Bakı yaşayış kompleksi var. Artıq bu kompleksə bir çoxlarınız da məlumdur. Gördüyünüz kimi həyətdə su krantı, su tapı kimi bütün şəraitlər qurulub. Bu formada evin gözəl görünüşü var. Alt hissəsində zirvəmsə mövcuddur. Evin üzü ağlay daşlarla işlənilib. Dəyərliləyəcəyimiz qeyd etmək istəyirəm ki, evin yerləşdiyi ünvan çox rahat və yaşayış yerlərinə tam yaxın olan bir ərazidir. 1-ci mərtəbədəyik, gördüyünüz kimi Bax bu formada ikinci mərtəbəli qalxan plekanlardır. Birinci mərtəbədə bir geniş qonaq otağı, bir mətbəx və bir sanitariya qovşağı mövcuddur. Gördüyünüz kimi evin bu formada gözəl birinci mərtəbədə həyətə açılan pəncərələridir. Çox gözəl səliqəli təmir olunmuş bir evdir. Bax bu formada geniş qonaq otağı var. Burada televizor atdığı yığılıb bu formada Və bundan əsasında çatdırım ki, ev nağd satılır, barter olunmur. Döşəməsi laminatdır. Və birinci mərtəbə ümumilikdə bax bu koridor və mətbəx top rip oldu, yəni isti pollu. Və baxın burada belə bir, bir geniş mətbəxi var. Dəyərləndirəcəyimiz, bunu da bildirmək istəyirəm ki, evin arxa hissəsi boşdur və evin bütün pəncərələrindən evə rahatlıqla günəş işığı düşür. Deməli, burada baxın belə bir A məmə otağıdır bu formada. Burada pəkanların hansı səhində kladovkasıdır. Gördüyünüz kimi çox gözəl səliqəli bir tikintidir. Dəyərlinizə deyəcəyimiz, bildirmək istəyirəm ki, gördüyünüz bax bu ev, yanında da eynisi var bu evin. Yəni iki qardaş, iki dost üçün çox əlverişli bir variantdır. İkinci mərtəbə ümumilikdə monolit betondur. Burada balkona çıxışdır və ikinci mərtəbədə 3 yataq otağı və bir sanitari qovşağı var. Dəyərli izləyicilərimiz görürsünüz ki, burada baxın evin belə bir yataq otağıdır. Çox gözəl, səliqəli, təmir olunmuş bir evdir və bir də haddən da nəzərə çatdırım ki, dəyərli izləyicilərimiz, evin qiyməti əla bir qiymətdir. 109.000 manata bax bu ev sizlərə təklif olunur. Deməli, burada yenə də növbəti yataq otağını görürsüz bu formada, gözəl, səliqəli yataq otağıdır. Və bir də hala da təkrar bildirirəm ki, gördüyünüz kimi Yeni Bakı yaşayış binalarına çox yaxın bir məsafədədir. Otaqların ölçüləri genişdir. Ümumilikdə 4 otaq, 200 kvadratmetrdən ibarətdir bu ev. Baxın burada belə bir növbəti yataq otağıdır bu formada və burdan da kreşiyə çıxış qoyulub ki, rahat şəkildə evin üzərində olan işləri görmək üçün bax bu formada da yataq otağıdır. Və bütün otaqlarda kombi xətləri çəkilib. Ərazidə qar su, işıq, internet xətləri mövcuddur. Və baxın burada evin hey, belə bir hamam otağıdır ikinci mərtəbədə olan. Dəyərli izləyicilərimiz, bir daha da bildirim ki, ev nad satılır və nad şəkillə real alıcılara endirim olunacaq. Gördüyünüz kimi bu formada da gözəl həyətanın sayəsi var. Küçəsi enli küçədir. Yəni bax maşın duran yerin qapıya qədər ölçüsü 9 metrdir, yəni küçələr çox geniş küçədir. Rahat şəkildə maşın saxlamaq olar, rahat şəkildə hərəkət et etmək olar və bu da çox əsas məsələdir ki, evin küçəsinin eni olmağı. Kommunallarda problem yoxdur. Bura qədər izlədiyin üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.